Bugün Qubad bəyin ailə üzvləri ilə görüşün məhdudlaşdırılmasına görə keçirilən bir apellyasiyadır. Keçən həftə Nərmanovda verildiyindən o vəkillərin qaldırdığı vəsatətə görə yəni ailə üzvlərindən görüşün məhdudlaşdırılması üçün keçirilən bir məhkəmə prosesidir. Yəni biz bugün heç nə gözləmirik. Ancaq dünyanın bugün qərb dövlətlərinin İngiltərənin birbaşa bu işi öz üzərinə götürməsi, Avropa parlamentinin məsələdə çox ciddi səy göstərməsi, iki gün dalbadal yəni müzakirələrin getməsi, məhz Qubad İbadoğlu haqqında məhkəmələrdə yəni proseslər, bütün o deputatlar hamısı Qubad bəyin azad olunmasını tələb etdiyi bir dövrdə Amerika Birləşmiş Ştatlarının, senatlarının məhz Qubad bəyin azad etməsini departamentin nümayəndəsini birbaşa senatlar, mən dünən baxırdım Osman Qızı kanalında, Tofiq bəylə orada müsahibədə. Yəni Osman Qızı, Sevinç xanım birbaşa oradakı kongresdə gedən müzakirələrdən yəni birbaşa bağlantı qurmuşdu. Yəni orada da məlum olur ki, Qubad bəy həqiqətən də oturmayıb, öz üzərində işləyibdi, heç kimə isə sübut etmədən, heç kim özünü göstərmədən, həqiqətən Qubad bəy bir Azərbaycan bir lideri kimi, Azərbaycan bir sevən bir şəxs kimi öz üzərində işləyərək bugün dünyanın ən önəmli dövlətlərində böyük bir nüfuza malikdir. Biz heç, yəni Azərbaycan hökuməti də, şəxsən İlham Əliyev özü də bu qədər təpkini, baskını gözləməzdi. Amma bugün məlum olur ki, həqiqətən də Qubad bəy bunlar, yəni İlham Əliyev başda olmaqla hakimiyyət saxlaya bilməyəcək. Mən buradan şəxsən Əliş Mehdi adından, şəxsən İlham Əliyevdən Qubad bəyi dərhal azad etməyi tələb edirəm. Çünki niyə İlham Əliyev? Çünki bu məsələ birbaşa İlham Əliyevin səlahiyyətləri daxilindədir. Burada ikinci bir adamın heç bir söz deməyə, hansısa bir kiməsə əmr etmək imkanı yoxdur. Ona görə İlham Əliyevdən bunu tələb edirik. Qubad bəy dərhal azad edilməlidir.